Sən nə edirsən? Mən çörəyəm. Məni yenə soyuducuya qoymusan. Mən burada saxlanmıram. Tez köhnəlirəm. Heç olmasa bir xiyar yeyim. Sən məni niyə aylarla dəyişmirsən? Mən daim yaş qalıram isti hamamda. Bu isə bakteriyalar üçün ideal mühitdir. Sən güya təmizlənmək istəyirsən? Mən bədənə enerji verən qidayam. Zülal, dəmir və B12 vitamini ilə zənginəm. Bu maddələr gündəlik güc üçün vacibdir. Mən dəniz balığıyam. Omega 3 zülal və vitamin D daşıyıram. Bu maddələr gündəlik qidalanmada vacib rol oynayır. Mən yumurtayam, sadəyəm və çox qidalıyam. Zülal, vitaminlər və xolinlə zənginəm. Kanala abunə olmaq yadından çıxmasın. Mən Sansevieriyəm. Xalq arasında qaynana dili kimi tanınıram. Sən yatarkən gecə vaxtı oksigen ifraz edirəm və yuxunu daha keyfiyyətli edirəm. Mən Ficus benjaminayam. Böyük otaqlar üçün ən yaxşı bitkiyəm. Tozu filtrələyirəm və havanı təbiətdəki kimi təmiz və təravətli edirəm. Mən xlorofitumam. Uşaq otağı üçün ən uyğun bitkiyəm. Havadakı zərərli maddələri filtrələyirəm və tam təhlükəsizəm. Hətta uşaq məni yesə Mən Drasenayam. Siqaret tüstüsünə qarşı təsirli bitkilərdən biriyəm. Tütün tüstüsünü filtrələyirəm və havanı daha təmiz edirəm. Mən spatifillumam. Qadın xoşbəxtliyi kimi tanınıram. Havadakı kif sporlarını uduram və otaqdakı rütubəti azaldıram. Mən pendirəm. Məni paketə qoyma. Burada nəmlənirəm, boğuluram və tez kiflənirəm. Məni kağıza bükəm. Mən nəfəs alım və dadımı saxlayım. Məni niyə hər gün yeyirsən? Mən elə də sağlam deyiləm axı. Ara sıra ye. Özün üçün. Dayan. İndi niyə üstümə yağ tökürsən? Belə eləmə. Sonra sous mənə yapışmayacaq. Yağı istəyirsənsə axırda tök və kanala abunə ol. Məni unitazın yanında qoyma. Hər dəfə suyu buraxanda havaya damcılar qalxır. Ya məni bağlı yerdə saxla, ya da üstümü ört. Mən zibil qabı deyiləm. Bu pambıq çubuqlar boruları tutur. Bunu bura atma. Məni yaş qoyma. Mən paslanıram, kütləşirəm və səni kəsirəm. Məni qurula və quru saxla. Bir də kanala abunə olmaq yadından çıxmasın. Mən əncirəm. Bağırsaqları işə salıram və qəbizliyi azaldıram. Mən naram. Damarları möhkəmləndirirəm və beyni gənc saxlayıram. Mən xurmayam. Ürəyi qoruyuram və təzyiqi azaldıram. Mən brokkoliyəm. Ağciyərləri gücləndirirəm və qoruyuram. Mən sənin ürəyinəm. Çox duz təzyiqi qaldırır, şəkər damarları zədələyir. Çox oturmaq qan dövranını zəiflədir. Az yuxu və stres ritmimi pozur. Bunlar birlikdə infarkt riskini Ay ac qarına niyə məni yeyirsən? Mədəyə zərbə vururam. Biraz qoz fındıqla ye məni. Məni niyə yuyub saxlayırsan? Mən tez xarab oluram. Yuy, ye, bitdi. Məni turş sayırsan? Mən qaraciyəri oyadıram. Səhər məni suya qat. Mən qatığam. Bağırsaqlarını sakitləşdirirəm, həzmi yaxşılaşdırıram və mikrofloranı bərpa edirəm. Məni yesən şişkinlik azalır və immunitetin güclənir. Mən kəsmikəm. Zülalla zənginəm və əzələlərini qoruyuram. Uzun müddət tox saxlayıram. Qan şəkərini sabitləşdirirəm və gecə bədəni bərpa edirəm. Mən südəm. Kalsium və zülal verirəm. Sümüklərini möhkəmləndirirəm və dişlərini qoruyuram. Məni gündəlik içsən, bədən daha güclü olur və enerji səviyyən yüksəlir. Mən mixəyəm. Əgər dişin ağrıyırsa məni sovur. Ağız qoxusunu da azalda bilirəm və yeməkdən sonra ağırlıq hissini yüngülləşdirirəm. Amma məni həddindən artıq istifadə etmə. Mən zəncəfiləm. Sən məni az qəbul edirsən. Amma mən iltihabı azaldıram, həzmi sürətləndirirəm və bədəni gücəndirirəm. Məni yemirsənsə özünə zərər verirsən. Mən çuğunduram. Qan dövranını yaxşılaşdırıram, təzyiqi aşağı salıram və bədənə güc verirəm. Sən məni yemirsənsə, sonra niyə tez yorulduğunu soruşma. Mən sarımsağam. Məndən qaçırsan qoxuma görə. Amma mən immuniteti gücləndirirəm, viruslarla mübarizə aparıram və damarları qoruyuram. Məni yemirsənsə xəstəliyə özün yol açırsan. Mən qəhvəyəm. Məni ac qarına içirsən. Sinir sistemini yükləyirəm, mədəni yoruram. Sonra deyirsən, niyə özümü pis hiss edirəm? Mən isti suyam. Səhər məni içsən, bədənini oyadaram, həzmi işə salaram. Günün daha rahat başlayar. Mən dəsmalam. Həmişə yaş halda burada qalıram. Sonra deyirsən niyə məndən iyi gəlir? Məni qurut, bakteriya yığmayım. Özün də sağlam qal. Mən keşnişəm. Məni ya sevirlər, ya da sevmirlər. Amma mən qaraciyəri dəstəkləyirəm, həzmi rahatladıram. Biraz yesən kifayətdir. Mən şüyüdəm. Mədədə ağırlıq varsa, mən kömək edirəm. Sakitləşdirirəm, rahatlıq verirəm. Mən cəfəriyəm. Məni sadəcə bəzək sanma. Mən şişkinliyi azaldıram. Bədəni təmizləməyə kömək edirəm. Ay, sən nə edirsən? Məni soyuducuya qoymusan. Qaralıram. Soyuq məni öldürür. Mən bananam, burada yaşamıram. Ay sən nə edirsən? Məni pomidorun yanına niyə qoymusan? O qaz buraxır, mən də tez xarab oluram. Ayrı saxla məni, mən xiyaram. Bizi kim bu xiyarın yanına qoyub? Biz soyuducu sevmirik. Soyuqda dadımız ölür, ətrimiz yox olur. Biz masada qalmalıyıq, ayrı-ayrı. Məni yataqda şarjda saxlama. Mən qızıram və batareyam ölür. Sənin yuxunu da məhv edirəm. Sən yatanda yanğın ola bilər. Məni dərhal yataqdan götür.